Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsinin təsdiq edilməsi barədə Azərbaycan Respublikasının qanununu imzalayıb. Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında müttəfiqlik münasibətləri haqqında 2021-ci il iyunun 15-də Şuşa şəhərində imzalanmış Şuşa bəyannaməsi təsdiq olunub. Qurquşunlarının döyüş hazırlığı planına əsasən əməliyyat hərbi hissələrinin şəxsi heyəti ilə təlim məşqləri keçirilir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Təlimin planına əsasən komandolara təxribat hazırlığında olan şərti düşmən qruplaşmasının zərərsizləşdirilməsi tapşırığı verilib. Silahlanmaya yeni qəbul olunan tırtıllı və xizəkli texnikalar vasitəsilə mobil çevik qruplar çətin keçilən ərazilərdə yer dəyişmə icra edərək dövlət sərhəddini pozan qanunsuz silahlı birləşmələrin diversiya kəşfiyyat qruplarının aşkarlanması, mühasirəyə alınaraq zərərsizləşdirilməsi üzrə taktiki fəaliyyətləri yerinə yetiriblər. Keçirilən məşqlərdə əsas məqsəd vətən müharibəsində əldə olunan döyüş təcrübəsi nəzərə alınmaqla komandoların xüsusi texnikalarla hərəkəti, xizək sürmə vərdişlərinin təkmilləşdirilməsi, eləcə də relyefə və hava şəraitinə uyğun maskalanma tədbirlərinin bacarıqla tətbiq edilməsidir. Bakıda təcili yardım maşını aşıb. Hadisə nəticəsində bir nəfər xəsarət alıb. Bakı şəhər Baş Polis İdarəsinin, Dövlət Yol Polis İdarəsinin baş inspektoru Araz Əskərli bildirib ki, hadisə Səbayıl rayonu Rəşid Behbudov küçəsində qeydə alınıb. Hərəkətdə olan təcili tibbi yardım avtomobilinin aşması nəticəsində sürücü baş nahiyəsindən xəsarət alıb. Hadisə yerinə Dövlət Yol Polis İdarəsi və rayon polis idarəsinin əməkdaşları cəlb olunub. Qurum rəsmisi qeyd edib ki, hadisə zamanı sürücü avtomobildə tək olub. Daxili İşlər Nazirliyi dünən İsmayıllıda orta məktəbdə baş verən qətl barədə məlumat yayıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə İsmayıllı rayon polis şöbəsinə fevralın 11-də saat 9 radələrində Baskal qəsəbəsi ərazisində yerləşən tam orta məktəbin həyətində orada xadimə işləyən qəsəbə sakini Gülarə Qəhrəmanovanın öldürülməsi barədə məlumat daxil olub. Rayonun polis və prokurorluq orqanlarının əməkdaşları tərəfindən dərhal müvafiq tədbirlər həyata keçirilib. İstintaq əməliyyat tədbirləri ilə həmin məktəb Məktəbin gözətçisi Bəxtiyar Əhmədlinin münaqişə zəminində Qəhrəmanovanı bıçaqla qətlə yetirilməsinə əsas şübhələr müəyyən edilib. Polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri ilə Əhmədli şübhəli şəxs qismində tutularaq istintaqa təhvil verilib. Faktla əlaqədar cinayət işi başladılıb. İsmayıllı rayon prokurorluğunda araşdırma aparılır. Azərbaycanın Qarabağ İqtisadi rayonunun bir hissəsində müvəqqəti yerləşən Rus sülh məramlı kontingentinin yardım mərkəzi Xankəndidə humanitar aksiya keçirib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, Xankəndidəki 5 saylı uşaq evindəki 117 uşağa karandaş, rəsim ləvazimatları, uşaq oyuncaqları və başqa hədiyələr verilib. Qeyd olunub ki, 2022-ci il ərzində 40 gün müddətində Xankəndi və ətrafında, o cümlədən Laçın dəhlizi boyunca yerləşən köçkünlər üçün ümumilikdə 30-dan çox humanitar aksiya keçirilib.
Ermənistanın İstintak Komitəsinin Baş Hərbi İstintak İdarəsində orduda özünü şikəst etmə faktı ilə bağlı cinayət işi üzrə ibtidai istintak başa çatıb. Bu barədə Ermənistanın İstintak Komitəsinin mətbuat xidmətindən məlumat verilib. Məlumata görə təhqiqat zamanı məlum olub ki, 2020-ci il sentyabrın 27-sində başlayan müharibə zamanı Ermənistanın iki hərbi qulluqçusu döyüşlərdə iştirak etməmək məqsədi ilə bir-birinin sağlamlığına zərər vurmaqla hərbi xidmət çərçivəsində müəyyən öhdəliklərin icrasını müvəqqəti dayandırmaq barədə razılığa gəliblər. Belə ki, əskərlərdən biri bu məqsədlə 19 oktyabr 2020-ci il gecə saat 2 radələrində tabeliyindəki AK-74 avtomatından digər əskərin sol çiynindən bir dəfə atəş açaraq sağlamlığına yüngül xəsarət yetirib. Bundan sonra digər əskər AK-74 avtomatından atəş açaraq onun sağ ayağından yaralayıb. Bu, onların hərbi xidmət çərçivəsində müəyyən vəzifələrin icrasının müvəqqəti dayandırılmasına səbəb olub. Onlar Ermənistan Cinayət Məcəlləsinin özünü şikəst etməklə xəstəlik simulyasiyası və ya digər qanunsuz yollarla hərbi xidmətdən yayınma, özünü şikəst etməklə xəstəlik simulyasiyası və ya digər qanunsuz yolla hərbi xidmətdən yayınmada iştirak etmə, qəsdən sağlamlığa ağır zərər vurma və qəsdən sağlamlığa yüngül xəsarət yetirmə maddələri ilə ittiham olunublar. Cinayət işi ittiham aktı ilə birlikdə Sonik vilayətinin 1-ci instansiya məhkəməsinə göndərilib. Rusiya Xarici İşlər Nazirliyi Ukraynadakı səfirlik və konsulluqların işçilərinin optimallaşdırılmasına qərar verib. Bu barədə Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova mətbuata bildirib. Onun sözlərinə görə, Rusiya, Kiyev və digər ölkələrin mümkün təxribatları səbəbindən belə bir addım atıb. Kiyev rejimi və ya üçüncü dövlətlərin mümkün təxribatlarından ehtiyat edərək, əslində Rusiyanın Ukraynadakı xarici nümayəndəliklərinin işçilərinin müəyyən qədər optimallaşdırılması barədə qərar qəbul etdik. Diqqətinizə onu da çatdırırıq ki, səfirliklərimiz və konsulluqlarımız öz əsas funksiyalarını yerinə yetirməyə davam edəcəklər. Diplomatın sözlərinə görə, Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Avstraliya və Kanada səfirliklərinin boşaldılması Qərb ölkələrinin Ukraynada hazırlanan hərbi əməliyyatlarından xəbərdar olduğunu göstərir. Zaxarova, Vaşinqton və Londonun respublika daxili proseslərə böyük təsirini qeyd edib. Amerika Birləşmiş Ştatları da Kiyevdəki səfirliyini boşaltmaq niyyətindədir. Dövlət departamenti bu gün diplomatların Kiyevdən təxliyəsini rəsmən elan edəcəyi haqqında məlumatlar var. Bildirilir ki, çox az sayda Amerika Birləşmiş Ştatları diplomatı Ukraynada qalacaq. Onlar isə Polşa sərhəddinə yaxın əraziyə köçürüləcək. TASS məlumatı şərh etmək üçün Dövlət Departamentinə rəsmi sorğu versə də hələlik cavab yoxdur. Qeyd edək ki, bundan öncə Amerika Birləşmiş Ştatları prezidentinin milli təhlükəsizlik üzrə müşaviri Jake Sullivan vətəndaşları 24 və 48 saat ərzində Ukraynanı tərk etməyə çağırmışdı. O, həmçinin Amerika Birləşmiş Ştatlarının Kiyevdəki diplomatlarının sayının da ixtisar ediləcəyini təsdiqləmişdi. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, fevralın 13-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi səhər güclü şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Bakıda gecə 4-6, gündüz 9-11 dərəcə isti olacaq. Atmosfer təzyiqi 766 mm civə sütunundan 774 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi şərq rayonlarında arabir yağıntılı olacaq gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 0-5 dərəcə, gündüz 11-16 dərəcə isti, dağlarda 3-8 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə 14 dərəcə edək şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, fevralın 13-də gün ərzində Abşeron yarımadasında xəzri küləyinin güclənəcəyi gözlənilir ki, bu da meteo həssas insanlarda narahatlıq hissi yarada bilər. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.